siz vaktiyle bir Sovyet terbiyesi almış insanlar. Sovyet devrinde artık... Burada birinci dünen dediğini diyor. Dünen dediğini diyor. Sonra bir degene kadar dünen dediğini diyor. Sonra bugün onu tekzip ediyor. Hele ki dünen dediğiydi. Baka. Bakın. Mehter artısı rahmet edilirse onu akademimizin dram tiyatrı sahnesinden dünen. En böyle küçük formada aktörler evinde. Yani dövlet aktörün gelirini biliyor. Senetin gelirini biliyor. Senete kıymet verenler kıymetlendirirler. Ama indi ile bir dünya hiç bunların lehine değil. Arif Kuliyev rahmeti gelende kalıp kapının ağzında asfaltın üstünde. Mən nazirliyi kaldırdım ayağa, mədəniyyə şöbəsini kaldırdım, icra hakimiyyətini kaldırdım ayağa. Ayıb da axı, bu boyda sənətkarım. Heç olmasa Əziz Aslan olur, ondan utanım. Nə bir nazirliyin nümayəndəsi var, nə bir dövlət adamı var, nə bir təşkilatçı var. Ramiz Davud Dıngılıq yerdən çıxıb, Ramiz Davud xalq artistidir, prezidentin təbii təqalisidir. O nə yollar keçib gəlib, 50 ildən artıq səhnədə can qoymuş adamdır, dövlətə xidmət edən adamdır, quru maaşa baxan adamdır. Bunu qədər bilmək lazımdır da. Ne vaxta kadar bu Respublikanı çaylağına alacak memurlar kanın soracak dövləti. Sənət adamına qiymət verin de. Kütüyorum qiyməti yok. Sənətin qiyməti yok. Ne olur? Yusuf. Səhərdin zənginidir. Mənim 4 nəfər Azərbaycan Mədəniyyət Nazirliyinin nümayəndəsi iştirak edir. Ha, baba. İndi burada o şeye keçir indi. Bu dünən dediyiydi. Devlet korrupsiyada itham edir. Devletinə memurları itham edir. Devletin belə diqqətsizliyini o cümlədən başda Mədəniyyət Nazirliyi yıxır, sürüyür. Bu dünənki şəhid atasıydı, dedi, bəlkə şəhid atasıdır, xalq artistidir, buna bir söz deyən olmaz. İlham Əliyev dedi, vurun ağzının üstündən. Və ağzının üstündən banda derdə vurulandan sonra bir saat vaxt qoyuldu və indi görək, Əli Nur nə dedi? Hələ səhərdən zəng edilir. Mən deyirəm ki, 4 nəfər Azərbaycan Mədəniyyət Nazirliyinin nümayəndəsi iştirak elədi. Hətta onlar getdilər, dəfində də iştirak elədilər qəbirsanlıqda. Axıra qədər iştirak elədilər və Azərbaycan mədəniyyəti böyük diqqətlə, qayğı ilə Azərbaycan incəsənətinə kömək edir. Azərbaycan incəsənətinin inkişafına kömək edir. Bu tək teatra aid deyil, bu musiqiyə, rəssamlığa, ədəbiyyata və teatr sənətinə aiddir. Bunları Azərbaycan Mədəniyyət Nazirliyi bizim həm məşəhədə, bayaq mən dediyim ki, o bizim başımızın tacıdır. Yəni, mədəniyyət dünyanın ən işığı, insanları işığa aparan, insanları sözün əsr mənasında sivilizasiya aparan, böyük inkişaf edən mədəniyyətdir də. Bu mədəniyyətin də başında duran, bugünkü gündə bizim cənab nazir çox diqqətli, çox qayğı keş və biz onun qayğısı... Ayın 23-də, dekabrın 23-də o deməli təyin olundu. Yanvar ayının 10-da o mənimlə təxminən 15-20 dəqiqə telefonla danışdı. Ev telefonu ilə danışdı. Fikir verin ha. Fikir verin, gör nazirə dönən nə deyirdi, bugün nə deyirdi. Üstəlik orada deyiblər ki, İlham Əliyev haqqında demək. İlham Əliyev deyib, baxa burun. Bu çünki İlham Əliyevlə razılıq eləsəydi, şübhələnəcəkdilər ki, banda deyil ya DTX sıxışdırıbdır. Ona görə nazirdən razılıq elə, yəni kimdir düşünən, Qabil kimi adamlar düşünür, Qabil kimi adamlara məlumat gəlir ki, bu banda delə aparılıbdır, başına min oyun açılıbdır. Amma başqa adam nə düşünəcək? Mədəniyyət naziri banda delə deyəmi bilər, bunu apar orada, sıxışdır, belə bir tərif desin. Naziri tərifləmək, devləti tərifləmək deməkdir, naziri tərifləmək, ilhamı tərifləmək deməkdir. Zaten görürsünüzmü, necə politika ilə hərəkət edirlər bunlar. Necə türküvari hərəkət edirlər bunlar. Öyə də üzünü qırxmağı da deyiblər. Ha. Orada danışanda üzün biraz ki, üzüyü də qırxırsan. Səliqə səhmanını çıxırsan efirə, üzr istəyirsən. Ya üzr istəsən də pis alınacaq. Deyəcəklər ki, sıxışdırdılar. Elə sadəcə dediklərini təksib elə. Bəs, baxın. Damla baxın. Son sözüm də bu oldu ki, Azərbaycan teatrı dövlətimizin səsidir, dövlətimizin simasıdır və dövlətimizin bütün proqramın ən yüksək səviyyədə yerinə yetirən bir tribunadır, bir ocaqdır. Bak, mən burada necə deyirəm ha, təəssüf yazırlar, təəssüf. Mən burada düzdür, indi burada bir tərəfdən bilmir, Əli Nura bilmirik, nifrət eləyək. Bəzi adamlar bilmir də, sən xok eləyən kim niyə belə elədir? Qardaşlar, bir tərəfdən də bilmirik bu, Əli Nura haq verək, yəni məcburuyuz. Aya, qardaş, bunu eləməsəkdir, Əli Nurun gəlini, qızına aparıb, arvadını zorlayacaqlar, bilmirsiniz? Əli Nura banda dedə demişlər ki, bir saada belə bir video çəkməsən, arvadını sənin yanında, sənin arvadının yanında zorlayacaq.
Hələ şəhidin yoldaşı, nə bilim nəyi gətiriləcək, nə olacaq, başına min oyun açılacaq. Əli nuruna qərsin. Dəyərlə mətənən, dəyərlə soydaşlarım, vaxt gələcək ki, Qurana and içirəm ha. Allaha and içirəm ha. İmam Hüseynin qəbrinə ruhuna and içirəm ha. İnan Allah. Vaxt gələcək ki, balalarımın canına and olsun. Vaxt gələcək ki, Əliyevlə gedəcək bu bir ayamı, üç ayamı, beş ayamı bu ilə. Hər halda Putin'in, Prisep eləyib Putin, Erdoğan aparacaq da bunların. Putin, Erdoğan da vaxtı çatır. Bax o necə ağzından nə çıxır? Ağzından nə çıxır? Məsələn, Əli Nurbanda delə belə apardılar. Deyək ki, o ekstrasensi Nadimi belə apardılar. Deyək ki, Mehriban Əliyeva falan işi. Bunların hamısı Azərbaycan efirlərində təsdiqini tapacaq öz dillərindən. Öz dillərindən işləyəcəksiniz bunları. Qabil yalan demir.